Dəyərli izləyicilərimiz, salam aleyküm mərkəzə. Ekrana yaxın oturun. Bugün şəhərin düz mərkəzində yerləşən düşmə variantı olan bir mənzilə sizi tanış edəcəm. Mənzilimiz Bakı şəhərində Maliyyə Nazirliyinin üzbəüz Türk səfirliyinin düz yanında yerləşir. Yəni buranı bilənlər bilir, şəhərin tam mərkəzi demək olar. Ən bağlı küçələrindən biri olan Səməd Qurun küçəsində yerləşir. Çox ucuz qiymətə satılır, təcili satıldığı üçün bu qiymətə verilir. Qiymət və digər məlumatlar haqqında videonun irəliyən dəqiqələrində məlumat verəcəm. Zəhmət olmasa video keçməzdən öncə kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın. Mənzilimizin mətbəx hissəsindən başlayarıq isə təqdimatı başladım. Bura mənzilimizin mətbəx hissəsidir. Mənzildə əşyalar razılaşmaya əsasən qala bilər. Mənzili həm alıb özünüz yaşaya bilərsiniz, həm alıb kiraya verə bilərsiniz. Çünki şəhərin ən bahalı yerlərindən biridir. Həm alıb özünüz üçün istirahat kimi, yəni istəyəndə gəlib gedə biləcəyiniz kimi, variant kimi də ala bilərsiniz. İçərisində əşyalar da var. Gördüyünüz kimi, bura mətbəx hissəsidir. Günəş görən bir mənzildir. Global MTK yaşayış kompleksidir, bilənlər bilir. Burada mənzilimizin geniş bir dənə sanuzeli var. Təmirlidir mənzil. Mənzildə təmir işlərinə ehtiyac yoxdur, hər şey qaydasındadır və bütün əşyaları mövcuddur və razılaşmaya əsasən mənzilimizdə əşyalar da qala bilər. Bakı şəhərində Türkiyə səfirliyinin yanında Maliyyə Nazirliyinə üzbəüz Səməd Vurğun küçəsində Global MTK-da, Global Yaşayış kompleksində satışa çıxıb mənzilimiz 10 mərtəbəli binadır. Bu kompleksləri bilənlər bilir. 3-cü mərtəbəsində yerləşir. Yeraltı qaraşı, gözəl məhəlləsi, mühafizəsi və s. hər bir şey mövcuddur. Buradan şəhərin hər bir yerinə, bulvara, 28 may metrosuna və s. hər yerə 3-5 dəqiqəlik yoldur. Demək sizə bir daha sanuzeyini çəkirəm. Geniş bir sanuzeyli var. Təqdim elədim sizin üçün. Keçən mənzilimizin digər hissələrini də təqdim edeyim. Mənzilimizi istəyirəm burada ilk yataq otağına daxil olun. Daha doğrusu elə birinci yataq otağıdır və tək yataq otağıdır. Çünki mənzilimiz qanunu 2 otaqdır. Qanunu 2 otaqdır. Ümumi sayısı 95 kvadrat metrdir. Buradan da mənzilimizin gözəl məhəlləsini göstərin, təqdim edeyim sizə. Bura mənzilimizin məhəlləsidir, gördüyünüz kimi. Bu hissədə Türkiyə səfirliyidir. Bura mənzilin binasıdır, binasını da çəkdim sizin üçün. Tanıyanlar, bilənlər bilir. Buralar necə bahalı bir yerlərdir. Kombisidir və s. hər bir şey qoyulub. Eyvanı da təqdim edeyim, çox təmirli gözəl eyvanları var. Mənzilimizin fasadını da çəkirəm, yəni bu binadan da, hal-hazırda doğurduğum mənzilin binası da, yeraltı qaraşı və s. hər şey var. Çox gözəl məhəlləsi var, sakit məhəlləsi var. Keçən mənzilimizin yataq otağında, üzr istəyirəm, qonaq otağında sizə təqdim edeyim. Girişi bu hissədəndir, görürsünüz, burada bir dənə gözəl bir xoş mebeli də yığdırılıb, dəyəli. İçərisi də çox dəyəli, də açmıram. Bəli, girdiniz mənzilə, bu hissədən girdiniz, sizi bir dənə enli belə dəhliz qarşılayır və soldan başlayır, otaqlarımız başlayır. Burada mənzilimizin zal hissəsidir. Mənzilimiz qanunu 2 otaqdır. Ümumi sayısı 95 kvadrat metrdir. Bir dənə gözəl eyvanı var. 10 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Bakı şəhərində Maliyyə Nazirliyinin üzbəüz Türkiyə səfirliyinin düz yanında Səməd Vurğun küçəsində şəhərin ən gözəl yerindədir. Mərkəz hissələrin hamısı 3-5 dəqiqəlik yolda yerləşir. Buranın özü də yəni, tam mərkəzdir. 28-ə və s. bütün yerlərə yəni, tanıyanlar, bilənlər bilir. Burada mənzilimizin zalıdır. Zal hissəsini təqdim edirəm gördüyünüz kimi. Mənzilimizin başlanğıc qiymətini qeyd etmək istəyirəm. Dəyərli izləyicilərimiz 209 min manat mənzilimizin başlanğıc qiymətidir. Bu yaşayış kompleksində qiymətlərdən xəbər olanlar bilir ki, çox münasib qiymətə qoyulub. Mənzildə demək olar ki, təmir işlərinə də çox ehtiyac yoxdur. Ola bilər, bəzi yerlərdə aboy falan dəyişdirirsiniz, başqa heç nə ehtiyac yoxdur. Alıb yaşayırsınız. Bir daha qeyd edirəm, Bakı şəhərində, Səməd Vurğun küçəsində, Türkiyə səfirliyinin yanında, Maliyyə Nazirliyinin üzbəüz, Global Yaşayış kompleksində yerləşir. Mənzilimiz Radno 2 otaq, 95 kvadrat metr ümumi sahəsidir, sənəddə kupçadır. Global MTK-da yerləşir, 10 mərtəbəli binanın 3-cü mərtəbəsindədir. Əşyalar da qala bilər, razılaşmaya əsasən 209 min manatda mənzilimizin başlanğıc qiymətidir. Çox gözəl də bir məhəlləsi var. Mənzil haqqında ciddi fikir olanlar qeyd etdiyim 055-372-09-69 nömrəsini əlaqə saxlaya bilərlər. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.